Azərbaycanın aşağı büdcəli aviadaşıyıcısı Buta Airways Səudiyyə Ərəbistanının iki şəhərinə, Ər-Riyad və Dammam şəhərlərinə xüsusi reyslər yerinə yetirməyə başlayır. Buta Airways aviaşirkətindən verilən məlumata görə, paytaxt Ər-Riyad şəhərinə reyslər 27 noyabr tarixindən etibarən həftənin şənbə günləri, Dammam şəhərinə isə 26 noyabrdan etibarən həftənin bazar ertəsi və cümə günləri həyata keçiriləcək. Ölkədəki epidemioloji vəziyyətlə əlaqədar tətbiq olunan məhdudiyyətləri və qaydaları nəzərə alaraq aviaşirkət biletləri yalnız iki tarif üzrə təklif edir: standart və super. Hər iki tarifə ödənişsiz olaraq yer seçimi və hava limanında qeydiyyat daxildir.